Salam əziz izləyicilər. Bu gün sizə çox faydalı olacaq mövzudan danışacağıq. Əminəm ki, dərsin sonunda yeni şeylər öyrənəcəksiniz. Mövzumuz bədii üslub. Bədii üslub. Tərif olaraq qeyd edirik ki, milli bədii təfəkkürün ifadə forması olub, obrazlı, emosional nitq formasıdır. Yəni bu nə deməkdir? Bu şablon olaraq tərifidir, aydındırmı? İndi mən sizə bədii üslubun xüsusiyyətlərini bir-bir qeyd edəcəm və hər bir xüsusiyyətin anlamını izah etmiş olacağam. Bədii üslubun xüsusiyyətləri hansılardır? Birinci, obrazlılıq. Obrazlılıq. İkinci, emosionallıq. Emosionallıq. Daha sonra sözün məcazi mənasından bol-bol istifadə. Sözün məcazi mənasından bol-bol istifadə. Bol-bol istifadə. Bunu biraz da parçalasaq. Bədii təsvir ifadə vasitələrindən istifadə. Bədii təsvir və ifadə vasitələrindən istifadə və xalq danışıq dilinə çox yaxındır. Bədii üslub haqqında danışanda deyirdik ki, bəli, bədii üslub ən qədim üslubdur. Xalq danışıq dilinə çox yaxındır. Bax, qeyd edirəm. Xalq danışıq dilinə çox yaxındır. Təbii ki, bu xüsusiyyətlərin hər birini ayrı-ayrılıqda izah edəcəm. Yəni, nədir obrazlıq, nədir emosionallıq, bədii təsvir ifadə vasitələri hansılardır, daha çox hansı bədii təsvir ifadə vasitələri qarşımıza çıxacaq mətn tapşırıqlarında, yaxud xalq danışıq dilinə yaxındır, çox yaxındır deyirik bədii üslub. Nə deməkdir? Keçid edək həmin mövzular haqqında dərsimizə. Deməli, birinci danışacağım obrazlılıq. Obrazlılıq. Əziz izləyicilər, obrazlılıq nədir? Baxın, bədii üslubda obrazlılıq anlayışı var. Yəni, mətn parçasında təsvir ediləcək hadisə və anlayışlar obrazlar vasitəsilə təqdim olunur. Yəni, nə deməkdir? Baxın, fikirlər quru şəkildə yox, canlı təsvir və bənzətmələr vasitəsilə göz önündə canlanacaq şəkildə verilir. Yəni, yazıcı və ya şair hadisəni elə təsvir edir ki, oxucu onu gözündə görür. Bax, gözündə görür. Bax, bunu qeyd edirəm xüsusilə. Yaxud qəlbində hiss edir. Təbii ki, bunun üçün yazar nədən istifadə edəcək? Məcazlardan istifadə edəcək. Yəni, təşbihlərdən, metaforlardan, epitetdən, yaxud bədii ifadə vasitələrindən istifadə edəcək, mübaliğədən istifadə edəcək, litotadan, təzaddan, təkrirdən və s. və ilə axır. Baxın, sizə bir cümlə qeyd edirəm. Deyirəm, günəş doğdu. Günəş doğdu. Baxın, bu cümlədə obrazlılıq yoxdur. İndi həmin cümləni bu cür yazıram. Günəş qızıl saçlarını deməli, günəş qızıl saçlarını dağların üstünə tökdü. Dağların üstünə tökdü. Baxın, bu nümunədə deməli, nə var? Bu nümunədə obrazlıq var. Yəni, oxucu günəşi sadəcə, belə deyək də, təsəvvür etmir. Onu sanki canlı bir varlıq kimi görür. Bax, budur, obrazlıq budur. İndi baxın, obrazlığın funksiyaları var. Təbii ki, biz nümunələrimizin sayını çoxaldacağıq. Obrazlığın funksiyaları var. Bunlar hansılardır? Baxın, obrazlıq bədii dilə gözəllik verir. Bax, bir, dilə, bədii gözəllik verir. Bədii gözəllik verir. Baxın, mən nəyə sadalayıram? Obrazlığın funksiyalarını sadalayıram. Dilə bədii gözəllik verir. 2. Oxucuda təsəvvür və duyğu oyadır. Oxucuda təsəvvür və duyğu oyadır. Daha sonra nə edir? Mətni yadda qalan edir. Yəni, yekun olaraq belə deyək ki, obrazlılıq bədii üslubun
belə deyək ki, ən əsas gözəllik sirridir. Bax, bədii üslubun ən əsas gözəllik sirridir. Gözəllik sirridir. Bu da belə. Yəni obrazlıq budur bədii üslubdur. Burada bir qeyri-adi bir məqam yoxdur. Daha sonra danışaq bədii üslubda emosionallıq anlayışından. Nədir emosionallıq? Qeyd edirəm. Emosionallıq. Emosionallıq yazıcı və ya şairin öz hisslərini, öz duyğularını, öz münasibətini ifadə etməsidir. Bu necə olur? Yəni mətndə hadisələr, obrazlar yalnız quru bir məlumat kimi yox, belə deyək, ürəkdən gələn sevincdə, kədər, həsrət, nifrət, məhəbbət və digər emosiyalarla təqdim olunur. Baxın, oxuduğumuz bədii mətndə biz nə görürük? Görürük ki, müəllifə münasibətini görürük. Yəni görürsən ki, hadisəyə müəllif sevinir, yaxud kədərlənir, yaxud nifrət edir, yaxud qəzəblənir, yaxud heyran olur və s. Məsələn, bir cümlə deyim sizə. Bahar gəldi. Belə bir sadə bir cümlə yazıram. Bahar gəldi. Bu cümlədə emosiya yoxdur. Bir də deyirəm ki, baxın, bahar gəldi. Bahar gəldi. Çiçəklərin ətri insanın ruhunu oxşayır. Çiçəklərin ətri insanın ruhunu oxşayır. Oxşayır. Torpaq nəfəs alır. Torpaq nəfəs alır. Baxın, artıq bu cümlədə müəllifin bir sevinci var, bir heyranlığı var. Bax, budur emosionallıq. Biz bir də bədii üslub haqqında danışanda deyirik ki, deməli, bədii üslub daha doğrusu xalq danışıq dilinə çox yaxındır. Bu nə deməkdir? Yəni, baxın, yazıcı, şair əsərini yazarkən sadəcə rəsmi, elmi, yaxud quru sözlərdən istifadə etmir də həmin mətn parçasında, belə deyək. Onlar xalqın gündəlik danışığından gələn sözləri, ifadələri, deyimləri, nə bilim, atalar sözlərini əsərinə daxil edirlər. Bir də görsən, uşaq sınağa girir, çıxır, deyir ki, bəli, birinci mətni yaxşı başa düşdüm, amma ikinci mətn yadda qalmır. Ona görə birinci mətn daha yaxşı yadda qalıb və daha yaxşı başa düşmüsən ki, qeyd etdiyim kimi, həmin bədii mətn parçasına, belə deyək, müəllif bayaq dediyim kimi, xalqın gündəlik danışığından gələn o sözləri, ifadələri, deyimləri bədii mətnə daxil edir də, ona görə daha yaxşı yadda qalır. Budur, yəni burada da qeyri-adi bir şey yoxdur. Bədii mətni daha anlaşıqlı, daha yadda qalan edən nədir? Həmin nümunənin xalq danışıq dilinə yaxın olmasıdır. Aydındırmı? Və indi danışacağım, məcazlar haqqında danışacağım, məcazilik haqqında danışacağım. Yəni, bədii üslubun xüsusiyyətlərindən biri də sözün məcazi mənasından bol-bol istifadədir. Bu nə deməkdir? Bax, bu xüsusiyyət bədii üslubun, belə deyirəm, şah damarıdır. Şah damarıdır. Nə bilim, ürəyidir. Ürəyidir. Bir də deyirəm, məcazilik, sözün məcazi mənasından bol-bol istifadə bədii üslubun şah damarıdır. Nə bilim, ürəyidir. Məcazilik o deməkdir ki, söz, həmin mətn parçasında işlənən söz, ifadə, öz birbaşa, yəni həqiqi mənasında yox, belə deyim, köçürülmüş, obrazlı mənasında işlənir. Yəni, belə deyək, məcaziliyin əsas vasitələri olan o təşbihlərdir, epitetlərdir, metafor, mübaliğə, nə bilim, metonimiya, yəni ümumən də bədii təsir ifadə vasitələri ilə çatdırılır. Baxın, indi sizə qısa da olsa, bədii təsir ifadə vasitələri haqqında da məlumat verəcəm. Öncə danışıram sizə nədən? Epitet haqqında danışacağım. Epitet. Bax, indi təbii ki, buraxılış mətnləri işləyən abituriyentlər heç də hər biri 3-cü qrup şagirdi deyil. Onların ədəbiyyat bilgiləri heç də hamısında eyni deyil. İndi mən sizə bədii təsir ifadə vasitələrini daha yadda qalan formada icra etməyə çalışacağım. Baxın, sadə dildə deyirəm. Deməli, həmin mətn parçasında cümləni oxuyursan, sonra nə edirsən? Onu sintaxi təhlil edirsən. Yəni, mübtədasını, xəbərini, tamamlığını, təyini tapırsan. Təbii ki, təhlili bilməlisən da. Sonra nə edirsən? Sən mənə nə lazımdır?
epiteti tapmaqdan ötürü cümlənin təyinini axtarıb tapmaq lazımdır. Həmin təyin dediyin ifadə məcazi mənalı sözlə ifadə olunubsa, deməli sən epiteti tapmısan. Məsələn, indi iki cümlənin müqayisəsini aparacağam. Birinci cümləni belə yazıram. Qoca kişi titrək əllərini, məsələn, titrək əllərini. Deyək ki, stola söykəlmişdi. Söykəlmişdi. Bax, burada bu cümləni biz sintaktik təhlil edəndə söykəlmişdi, kişi əllərini, bax, necə əllərini titrək. Titrək sözü təyindir cümlə özü kimi. Amma bədii təyin deyil. Niyə? Çünki titrək əl olar da, düzdür, burada bir məcazilik yoxdur. İndi ikinci nümunəyə baxsam. Qoca kişi, məsələn, titrək baxışları ilə, məsələn, ətrafa nəzər saldı. İndi bu nümunəni mən sintaktik təhlil etsəm, nəzər saldı, yenə kişi baxışları ilə, necə baxışları ilə, titrək sözünün təyin olduğunu tapdım. İndi baxaq, baxış mücərrəd bir məfhumdur. Titrək və baxış anlayışlarına bircə baxsam, baxışın titrəkliyini biz mənalandırsaq, burada bir həqiqilik var, yoxsa məcazilik? Təbii ki, məcazilik var. Artıq bu nümunədə titrək sözü epitetdir. Aydındır. Yəni buna başqa sözlə deyirik, təyindir, amma bədii təyindir, məcazi mənalı təyindir. Yaxud biz sadə nümunələrlə bunu biraz da ətraflı izah etsək, məsələn, bir yazıram buradan şirin alma, bir də məsələn şirin söz. Təbii ki, bu nümunələri biz birləşmələri cümlə daxilində işlədəndə görəcəyik ki, alma şirin olur, şirinə biz bədii təyin deyə bilməyəcəyik. Amma söz şirin ola bilməz. Şirin sözü burada artıq məcazi təyindir, məcazi mənada işlənibdir və ona görə bu nümunə şirin sözü, daha doğrusu burada epitet nümunəsidir. Yumuşaq da onun kimidir, dəmir də onun kimidir. Məsələn, dəmir qapı dediyimiz zaman dəmirdən qapı olar, amma dəmir yumruğu ifadəsində dəmir sözü artıq epitet nümunəsidir. İndi sizə danışacağım növbəti bədii təsvir vasitəsi olan təşbih haqqında. Baxın, təşbih nədir? Təşbih bir şeyi başqa bir şeyə oxşatma, bənzətmə yolu ilə təsvir etmək deməkdir. Adətən kimi, tək qoşmaları, eləcə də sanki, elə bil sözləri ilə deməli təşbih işlənir. Nümunələr əsasında sübut etsək, belə bir cümlə yazıram. Qəlbi buz kimi soyuqdur. Baxın, bənzətmə var. Qoca uşaq tək ağlayırdı. Qocanın deməli ağlaması uşağın ağlamasına nəyə bənzədilib? Yaxud qızın yanaqları sanki lalədir. Belə bir cümlə yazıram. Qızın yanaqları sanki lalədir. Bax, qızın yanaqlarının qırmızılığı lalənin rənginin qırmızılığına nəyə bənzədilibdir? Davam edək. Növbəti təsvir vasitəsi olan metafor haqqında. Məlumatları. Metafor nədir? Metafor sözünün mənası köçürmə deməkdir. Köçürmə. Yəni, insana aid olan xüsusiyyətin təbiət üzərində köçürülməsi və ya əksinə. Mən necə bilim, indi bax cümlələr əsasında deyirəm. Günəş, məsələn, yerə baxıb gülümsəyirdi. Belə bir cümlə yazıram. Günəş yerə baxıb gülümsəyirdi. Bax, gülümsəmək xüsusiyyəti insana aid olan bir xüsusiyyət, bir keyfiyyət. Düzdür? Köçürülübdür günəşin üzərinə. Yaxud, təbii ki, burada günəş gülə bilməz daha. Düzdür, insanın xüsusiyyətidir ki, onun üzərinə köçürülübdür. Yaxud, məsələn, dim test toplusunda bir mətn parçası var idi. Məsələn, orada bir cümlə var. Deyir ki, Maria əskər silahlarının dilləndiyini görüb susdu. Bax, burada nə baş veribdir? Burada təbii ki, silah dillənə bilməz, danışa bilməz. Aydındır. Yenə bu danışmaq, dillənmək, demək xüsusiyyətinin silah üzərinə, digər cansız varlıq üzərinə köçürülməsi yolu ilə nə yaradılıb? Metafor nümunəsi yaradılıbdır. Davam edək. Növbəti bir
ifadə vasitəsilə daha çox qarşımıza çıxır mətn nümunələrində. Mübaliğə nümunəsi haqqında danışaq. Mübaliğə nədir? Şişirtmədir. Şişirtmə. Yəni nə şişirdilir? Necə olur? Hər hansı bir hadisənin həddən artıq şişirdilməsi. Yəni hər hansı bir hadisənin həddən artıq şişirdilərək ifadəsi deməkdir mübaliğə. Məsələn, nümunə əsasında qeyd etsən, deyirəm Koroğlunun nərəsi, məsələn, göyü titrətdi. Göyü titrətdi. Titrətdi. Vay, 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 vay. Adam necə nərə çəkibsə göyü titrəyibdir. Təbii ki, burada hadisə olduğundan qat-qat şişirdilibdir. Yaxud deyirəm ki, iyun ayı idi. Göydən od ələnirdi. Məsələn, göydən od ələnirdi. Bax, iyun ayı adətən isti olar, düzdürmü? Havanın istiliyini necə şişirtmişəm? Göydən od ələnir. Heç görmüşük ki, göydən od ələnsin. Burada havanın çox isti olduğuna işarədir, düzdürmü? Belə. Yaxud da ki, belə bir cümlə desəm ki, məsələn, sənin üçün 1000 dağ aşaram. Belə bir cümlə də yazıram. Sənin üçün 1000 dağ aşaram. 1000 dağ aşaram. Göpə basma. Təbii ki, bu mümkün deyil. Canım üçün bir dağı belə aşmaq mümkün olmaz. Yəni, burada da hadisə şişirdilibdir. İndi növbəti ifadə vasitəsi olan litota haqqında sizə danışacağım. Adını qeyd edirəm. Litota. Litota nədir? Belə deyim, əşyanın və ya hadisənin xüsusiyyətini kiçiltməklə, kiçildirəm, aydındırmı? Kiçiltməklə ifadə etmək deməkdir. Məsələn, cümlə əsasında deyirəm ki, o qədər arıqlayıb ki, bir sümük qalıb. Bir sümük qalıb. Təbii ki, bu ifadəni biz işlədirik də. O qədər arıqlayıb ki, bir sümük, bir dəri qalıb. Təbii ki, bu mümkün deyil da. Mütləq şəkildə az da olsa ət də olmalıdır. Hadisə onun arıqlığını kiçildibdir. Yaxud biz görmüşük, balaca bir uşaq görürük. Çağa deyək də. Deyirik, bu uşaqlar barmaq boyutdadır ki, bax, bu uşaq barmaq boyutdadır. Barmaq böyüklükdədir, boydadır. Təbii ki, barmaq boyutda uşaq mı olar? Yəni, onun balacalığını mən nə eləmiş oldum? Kiçiltmiş oldum. Bax, belə. Davam edirəm. Deməli, növbəti bir bədii ifadə vasitəsilə qarşımıza çıxır nümunələrdə tez-tez. Bədii təzad. Bədii təzad nümunəsi. Nədir bədii təzad? Belə deyim, bədii əsərdə fikri daha güclü, daha təsirli göstərmək üçün o bir-birinə zidd anlayışlar ki var, hadisələr ki var, hisslər ki var, bunların yanaşı işlədilməsidir. Nümunə əsasında deyirəm ki, qaranlıq gecədə onun ümid dolu baxışları günəş kimi parıldayırdı. Baxın, bu nümunədə bədii təzad nümunəsi var. Nədir? Qaranlıq və bir də günəş kimi. Burada belə deyək, anlayışların, hadisələrin, hisslərin ziddiyyəti var. Yaxud belə başqa bir nümunə desəm, acın gözü çörəkdə, bir atalar nümunəsi deyirəm. Acın gözü çörəkdədir, çörəkdə. Toxun könlü gülşəndə. Təbii ki, burada da bəllidir ki, ac və tox anlayışları bir-birinə zidd anlayışlardır. Bax, bu da bədii təzad nümunəsi hesab olunur. Bax belə, əziz izləyicilər, deməli, bu mövzunu izləyən abituriyent düşünürəm ki, bədii üslubla bağlı problemi qalmayacaq. Baxın, yeri gəlmişkən bir məsələ haqqında da danışım.
Biz görürük mətn tapşırıqları işləyərkən belə bir sual qarşımıza çıxır model olaraq. Deyir altından xətt çəkilmiş yaxud nə bilim fərqləndirilmiş, kursivlə yazılmış fərq etməz. Həmin cümlənin məzmununu saxla, mətnin üslubuna uyğun obrazlı ifadələrlə zənginləşdirib yenidən yaz. Belə bir cümlə qarşımıza çıxır. Deməli o zaman nə edirsən? Həmin cümlənin məzmununu saxlayırsan, indi öyrəndiyin bədii təsvir ifadə vasitələri əlavə etməklə, xüsusən də deyək ki, hər hansı bir sözü frazoloji birləşmə ilə ifadə edə bilirsənsə, həmin frazoloji birləşməni əlavə etməklə cümləni yenidən yazırsan və nə edirsən? Maksimum balını alıb oturursan. Belə dostlar, bu qədər. Növbəti dərsdə görüşmək ümidi ilə. Hələlik.